Ermənistan-Azərbaycan sərhəddində vəziyyət ətrafında fikir mübadiləsi apardıq. Hesab edirik ki, bütün məsələləri istisnasız olaraq siyasi diplomatik metodlarla nizamlamaq lazımdır. Oxu24.com APA-ya istinadən xəbər verir ki, bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov erməni həmkarı Ararat Mirzoyanla danışıqlarının yekunlarına dair birgə mətbuat konfransında bildirib. Uzun müddətli nizamlama isə ancaq sərhədlərin delimitasiyası və demarkasiyası prosesinin aparılması ilə mümkündür. Rusiya Prezidentinin bununla bağlı təşəbbüsü yaxşı məlumdur. Biz bugün bu təşəbbüsün necə tez həyata keçirilməsinin mümkünlüyü barədə danışdıq. Bu prosesə hər tərəfli kömək etməyə hazır olduğumuzu təsdiqlədik, deyə Rusiya Xarici İşlər Nazirliyi başçısı vurğulayıb. Lavrov Cənubi Qafqazda iqtisadi və nəqliyyat əlaqələrinin açılması ilə bağlı üçtərəfli işçi qrupun fəaliyyətindən razı olduqlarını da söyləyib. Ümid edirik ki, bu mexanizmin fəaliyyəti və bütün kommunikasiyaların açılması təkcə Cənubi Qafqaz regionunun iqtisadi inkişafına deyil, regionda siyasi nizamlanmanın etibarlı əsaslarla təmin olunmasına və regionun çiçəklənməsinə kömək edəcək.